Quba rayonu ərazisində pay torpaqlarında qanunsuz evlər inşa edilib. Seven Taymaz xəbər verir ki, Quba-Bakı yolunun sağ zolağında rayonun Alisevka kəndi ərazisində Quba müalicə diaqnostika mərkəzinin arxa hissəsində yerləşən 3 hektara yaxın pay torpağı bölüşdürülərək onlarla fərdi vətəndaşa satılıb. Maraqlısı budur ki, sotu 3-5 min manata satılan həmin ərazidə vətəndaşlar tərəfindən fərdi yaşayış evləri inşa edilib. Ərazidə tikilən bir neçə yaşayış evinin inşaatı sona çatsa da, əksər mənzillərin tikintisi yarımçıq qalıb. Əməl və eyni qanunsuzluq Quba-Bakı Rusiya Federasiyası dövlət avtomobili sərhədli yolunun Quba şəhəri ərazisindən keçən hissəsində Quba mərkəzi avtovağzalının yaxınlığındakı pay torpaqlarında da törədilib. Həmin yolun sağ zolağında yerləşən 40 sotdan artıq pay torpağı eyni qaydada bölüşdürülərək fərdi yaşayış evlərinin tikintisi üçün sotu 8 min manata satılıb. Həmin ərazidə hələlik heç bir tikinti işləri aparılmayıb. Buna səbəb isə bu qanunsuz əməllərin Quba rayon icra hakimiyyəti tərəfindən aşkar edilərək müvafiq inzibati tədbirlərin həyata keçirilməsi olub. Quba rayon icra hakimiyyətindən Seven Taymaza verilən məlumata görə sözgədən hər iki ərazidə inşa edilən qanunsuz evlərin tikintisi icra hakimiyyəti tərəfindən dayandırılıb və məsələ barəsində zəruri inzibati tədbirlər həyata keçirilərək aidiyyatı dövlət qurumlarına rəsmi müraciət edilib. Qeyd edək ki, həmin torpaq sahələrinin satılması və ərazidə aparılan qanunsuz tikililər ötən ilə təsadüf edir. Araşdırmalarımız nəticəsində bu işlərin Quba rayon icra hakimiyyətinin keçmiş başçısı Ziyəddin Əliyevin razılığı ilə daşınmaz əmlakın dövlət reyestr xidmətinin 5 saylı ərazi İdarəsinin Quba rayon şöbəsinin keçmiş müdürü Təyyar Ələkbərov tərəfindən törədildiyi məlum oldu. Evlərin tikildiyi birinci ərazi Quba rayon sakini 1948-ci il təvəllüdlü Əzizov İmam Pənahoğluna aid olub. Kənd təsərrüfatı təyinatlı həmin pay torpağı Təyyar Ələkbərov tərəfindən alınsa da 2022-ci ilin iyun ayına qədər bütün alqı-satqı proseslərinin əməliyyatları elə mülkiyyətçi İmam Əzizov tərəfindən həyata keçirilib. 2022-ci ilin iyun ayından sonra yerdə qalan 1 hektar 40 sot ərazi isə əmlakın dövlət reyestr xidmətinin 5 saylı ərazi İdarəsinin Quba rayon şöbəsinin keçmiş müdürü Təyyar Ələkbərov tərəfindən 70-77 saylı etibarnamə əsasında birbaşa olaraq satılıb. Daşınmaz əmlakın dövlət reyestrini tərtib edib, torpaq sahələrinin mülkiyyət hüququnun nizamına nəzarət etməli olan daşınmaz əmlakın dövlət reyestr xidmətinin 5 saylı ərazi idarəsinin Quba rayon şöbəsinin keçmiş müdürünün icra başçısı ilə əl-ələ verib törətdikləri bu qanunsuz əməl nəticəsində vətəndaşlara dəyən ziyanın məbləği isə 500 min manatdan çoxdur. Mənzillər torpaq sahələrinin təyinatı səbəbilə qanunsuz inşa edildiyi üçün həm sənədləşdirilməsi qeyri-mümkündür, həm də kommunikasiyalarla təchizatı. Doyan doymaz, heç olmasa duyan duysun. Qubada 2023-cü ilin avqust ayına qədər elə vəsfəli şəxslərin nəfis toruna düşüb bilərəkdən aldadılaraq qanunsuz evlər və digər yaşayış obyektləri tikib bugünə qədər zillətini çəkən az adam yoxdur. Az qala ailə münaqişələri qədər adətə çevrilib günü-gündən artan bu qanunsuz əməllər artıq Qubada spesifik cinayətlər silsiləsinə qəribləşir. O başdan yapışanda gərək bu başdan da agah olunsun ki, sonda bu başlar arasında əziyyət çəkən qanunlardan hali olmayan məsum vətəndaşlar olmasın.